Həmas hərbi qruplaşmasının siyasi bürosunun keçmiş rəhbəri İsmail Haniyənin öldürülməsindən sonra yaxın şərqdə vəziyyət daha da pisləşib. İsrail ordusu Qəzzada Nuseyrat qaçqın düşərgəsinə hücum edib. Yerli kütləvi informasiya vasitələrinin yaydığı xəbərə görə hücumlar nəticəsində azı 30 nəfər həlak olub. Bundan əlavə, İslami Cihad qruplaşmasının silah istehsalına nəzarət edən rəisi müavini kimi çalışan Məhəmməd Əl-Cəbari öldürülüb. O, həmin idarənin maliyyələşdirilməsi məsələsi ilə məşğul olub. Xatırladaq ki, İsraillə Həmas arasında müharibə 2023-cü il oktyabrın 7-sində başlayıb.